Saat 4-də və biz palatkalar quraşdırmalıyıq ki, gecə rahat gecələyə bilək. Farsar, sərhədlərə yox deyir. Deyim ki, yaxşı ki bizim o pro üçün hər hazırlıq var. Hazırlıq deyəndə nəyə nəzərdə tuturuq hazırlıq? Hazırlıq o nəzərdə tuturuq ki, geyimlərimiz var, yataq dəstlərimiz var, palatkamız var, farsajın özünün var. Heç kəs də yəni bunu biləsin. Və bir dənə qaldı bizim avtomobil. Müəyyən yerlərdə düzdür kömək edirik, no, mən avtomobilsiz həm idarə etmirəm hələ bir avtomobil. Amma inşallah yaxınlarda avtomobil əldə edəcək və farsajın şəxsiyyəti göstərəcək ki, off-road nə deməkdir. Yeah.
istədiyimiz yerə çata bilmədik. Bir yolla, bir məsafə yoldu deməli, balaca məsafə yoldu, amma müəyyən çətinliklər çəkirik çıxmada. İndi istəyirik şərcimizi quraq, palatkalarımızı açaq yerləşdi əvvəlcədən. Hava çıxılırkən yorulmuşuq, həddindən artıq. Bütün ölkəm yorulmuşuq. Siz görürsünüz ki, yol boyu nə qədər problemlərlə üzləşdik. Bir hələ bir, iki maşın batıb burada, ikisi burada və bir də kol tərəfə düşür. Azər, vəziyyət necədir? Vəziyyət rusçadır. Avtomobillər palçıq, salon palçıq, özün palçıq, bizdən heç bir tərəf. Nə proses baş verdi ki, burada elektrik qaldı? Sadəcə off-road. Sən bundan ləzzət alırsan. Biz bunların hamısını qəbul edib gəlmişik. İnsanlar bundan ləzzət alır. Baxmayaraq ki, ağırdır, amma xoşlarına gəlir. Yenə deyim, off-road haqqında bütün məlumatları siz off-road.az saytında tapa bilərsiniz. İzləyin.